İnsanlığın ən büyük nöqtəsinə çatıb. Vətən sevgisi, vətən əhval-ruhiyyəsi ilə böyümüşdü. Onu biz bilirdi, onun iş yoldaşları, kollektivi bilirdi. Lakin şəhidli zirvəsinə ucalmaqla nəinki bizə, bütün Azərbaycan xalqına vətən sevgisini, vətən istəyin əyan olaraq sübut edib. Qardaşımla fəxrlirəm. Bu gün aramızda yoxluğun ikinci il dönümüdür. Ruhu qarşısında baş əyirəm. Allahdan bütün şəhidlərimizə rəhmət diləyirəm. Qazilərimizə də can sağlığı arzulayıram. Allah rəhmət eləsin. Bugün Elvin balamızın şəhid olduğu gündür. Allah atasına, qardaşına səbir versin. Məqamı ucu olsun, ruhu şad olsun. Bizə də Allah dözüm versin, səbir versin, dözək. Allah məqamını ucu eləsin. Amin. Ne deyim? Yeri beşdə olsun. Elvin balamıza da Allah rəhmət eləsin. Ruhu şad olsun. Allah atasına səbir versin. Qardaşına, qohumlarına Allah səbir versin. Allah hamısına, şəhidlərimizin hamısına rəhmət eləsin. Bütün analarımıza da Allah səbir versin. Çox sağ ol. Allah rəhmət eləsin. Çox sağ ol. Bugün Elvin balamızın ikinci şəhadət gününə yığılmışıq. Allah ruhun şad eləsin, ailəsinə səbir versin. Yerdə qalan vatsına, qardaşına ömür versin, atasına səbir versin. Allah ruhun şad eləsin. Anasının da yeri cənnət məkanı olsun. Yəqin ki, cənnətdə balasına qovuşur. Yəni, bir xoşbəxt bir anadır. Yəni, mənim fikrim budur, xoşbəxt bir anadır ki, balasına qovuşub. Həqiqətən də biz analar da hər kəsə istəyər ki, öz balasına cənnətində qovuşsun. Allah ruhun şad eləsin. Amin. Nəzat Hüseynovan anasıya Allah bütün şəhidlərə rəhmət eləsin. Elvin balamın da rəhmət eləsin. Allah onun atasına səbir versin. Bütün şəhid analarına Allah səbir versin. Mən Elvin elə bil bir ana kimi ona necə lazımdır ki, ürəyində olan sözlərimi deyirəm. Allah onu rəhmət eləsin, atasına səbir versin. Bütün şəhidlərə Allah rəhmət eləsin, qazilərə can sağlığı versin. Allah təala dünyamızı sakit eləsin, əmin amanlıq olsun. Mən dedi kim sözlər bunlar. Mən İsmailzadə Şəhriyar Məsasıyım, İsmail Rəkbər. Bu günləri zahmatla Elvin balamızın il görmə yığışmışıq. Allah bütün şəhidlərimizə rəhmət eləsin, qazilərimizə can sağlığı versin, şəfa versin. Nə deyərim? Allah cəmbir önünə şəhid olanlarımıza rəhmət eləsin. Amin.
Amin. Sağ ol. Allah bütün şəhidlərimizin məqamını uza eləsin. Bugün Elvin qardaşımızın şəhadətə uzandığı gündür. Allahdan Sarvan qardaşımıza səbir diləyirəm. Elvin qardaşımızın timsalında bütün şəhidlərimizin məqamını Allah uza eləsin. Bütün şəhid valideynlərinə də Allahdan səbir diləyirəm. Əvvəla hər kəsə salam olsun. Mən Şıxəliyev Elvin, döyüş yoldaşıyam. Elvin çox zəhmətkeş oğlandır. Ümumiyyətlə, döyüşdən əlavə danışıram bunu. Həmçinin döyüş yoldaşım olmaqla fəxr edirəm o qardaşdan. Yəni, onun əziyyətləri çox olub. Döyüş məqamlar, gedişatlar çox olub. Fəxrimizdir bizim. Nəinki bizim bütün Azərbaycanın fəxridir. Bütün şəhidlərimizin fəxri, fəxri bizim. Şıxəliyev Elvin mənim mülki həyatda həm dostum olub, Coşqun da mənim yoldaşım olub və həmçinin də qismət elə gətirdi ki, döyüşdə də bir yerdə oldu, həmçinin döyüş yoldaşım oldu. Şıxəliyev Elvin bir sözlə qəhrəmandır. Yəni, mən Ağcabəddə bir xatirəsini danışmanın, Ağcabəddə bir yer yox idi, yəni yatmağa, yəni kazarma yer dolu idi. Yəni, mənə çağırdı yanına ki, gəl bir yerdə yataq. Yəni, elə bir ürəyini dammış ki, o şəhid olacaq. Çox gözəl, yəni çox gözəl qardaşım. Mən o tanıyırdım, yəni zəhmətkeş, bana nəsrətdən qardaşımız dedi, zəhmətkeş. O, Cəbrailin Pullan zirvəsində şəhid oldu. Həmin o Pullan zirvəsidir ki, 1856 metr dəniz səviyyəsində yüksəliyədə yerləşir. Yəni, hər oğlun işi döyür ki, yəni o zirvədə çıxıb döyüşmək. Yəni 7-8 saat o postun alınmasında birbaşa iştirak edir. Yəni Füzuli Cəbrail uğrunda gedən döyüşlərdə qəhrəmancasına döyüşüb və şəhadətə yetir. Yəni şəhid məlum məsələdir. Həmişə deyilib, indi də deyilir. Quranda ayədir. Şəhidlər ölmür, şəhidlər əbədi olaraq yaşayır. Allah şəhidlərimizə rəhmət eləsin.